Və mən bir də demək istəyirəm ki, bundan sonra da vətəndaşların sosial məsələləri daim diqqət mərkəzində olacaq. Şəhid ailələri üçün bundan sonra da evlər tikilib istifadə veriləcək. Təkcə, keçən il 626 şəhid ailəsi üçün yeni mənzillər, yeni evlər verilmişdir. Bu il əlavə 800 şəhid ailəsi üçün yeni mənzillər, evlər veriləcəkdir. Və növbəti bir neçə il ərzində bütün şəhid ailələri evlərlə, mənzillərlə təmin ediləcək. Bir dənə də şəhid ailəsi qalmayacaq ki, dövlət ona ev və ya mənzil verməsin. Bu bizim siyasətimizdir, bu bizim yolumuzdur. Bu yolla biz gedirik və bugün sizi buraya, Prezident Sarayına dəvət edərək mən istədim ki, bu sözlərimi, bu fikirlərimi sizə özüm çatdırım. İstədim ki, bir daha sizinlə görüşüm, bir daha sizə öz təşəkkürümü bildirim, bir daha sizə öz dərin hörmət və ehtiramı bildirim. Sizə can sağlığı arzuluram. Arzu edirəm ki, siz bundan sonra həyatda bir vaxt belə dəhşətli faciələrlə üz-üzə qalmayasınız. Sağ olun.